Pekin Expo 2019 təbiəti qoruyaq, daha yaxşı yaşayaq mövzusunda təşkil edilib. Sərgi 503 hektar ərazini əhatə edir. Oktyabrın 7-sinə də davam edəcək sərgidə 16 milyon ziyarətçinin olacağı gözlənilir. Azərbaycan Təbiət və İncəsənətin Harmoniyası adlanan Milli Pavilyonun ümumi konsepsiyası ölkəmizin öz tarix və gələnəklərinə sadiq qalaraq daim inkişafda olduğunu nümayiş etdirir. Pavilyonun spiralvari forması Azərbaycanın davamlı, sabit inkişafını və dinamikliyini, eksteriyerdə qoyulan nar ağacı isə ölkənin məhsuldar gələcəyini xarakterizə edir. Pavilyonun interyer dizaynı ölkənin adət-ənənələrini nümayiş etdirir. Azərbaycan xalçalarının timsalında incəsənət və təbiətin yaxın əlaqəsi diqqətə çatdırılır, ətraf mühitin qorunmasının vacibliyi vurğulanır. Pavilyon Azərbaycan xalçaçılıq məktəbləri üzrə 4 hissəyə bölünüb: Qarabağ, Təbriz, Gəncə Qazax, Quba Şirvan. Hər bir bölgəyə xas xalça motivləri xüsusi proyeksiya vasitəsilə döşəmə üzərində əks olunur. Burada xalçaların toxunmasının nümayişi məqsədi ilə xana qoyulub və eyni zamanda xalça toxunuşunu öyrədən video material təqdim edilir. Pavilyonda xalçalarda istifadə olunan rənglər əsasında landşaft dizaynı hazırlanıb və buna uyğun bitki çeşidləri əkilib. Burada həmçinin Azərbaycan təbiətinə xas olan ağac və çiçəklər təqdim olunur. Pavilyonda xarı bülbül gülünü rəqəmsal formatda əks etdirən eksponat da nümayiş olunur. Ekspo ziyarətçiləri burada həmçinin milli musiqi alətlərimizlə tanış ola biləcək, nümayiş olunan video materiallar vasitəsilə Azərbaycan musiqisini dinləmək və milli rəqslərimizlə tanış olmaq imkanı əldə edəcəklər. Burada həmçinin Azərbaycan milli geyimləri də təqdim olunur. Pavilyonun ətrafında Azərbaycan təbiətinin gözəlliklərini əks etdirən böyük ölçülü fotostendlər quraşdırılıb. Sərgidə həmçinin böyük ipək yolunu və Azərbaycanın bu yolun bərpası məqsədi ilə Çin hökumətinin bir kəmər bir yol təşəbbüsünü dəstəkləyən layihələrini əks etdirən foto-video materiallar və məlumatlar təqdim edilir. Pavilyonun çıxış hissəsində quraşdırılan I Love Baku stendi ziyarətçilərə Azərbaycana xas ornamentlərin əks olunduğu müxtəlif suvenirlər, hədiyyələr təqdim edir.